Sən bilmirsənmi ki, məyər İrandan heç vaxt heç bir müsəlman ölkəsinə xeyir gəlməyib? Sən yenə də onların sözlərinə inanırsan. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Allahümme salli ala Muhammedin ve alihi tahirin. Ve la'nu daimu ala a'daihim ecma'in. Vəhabilərin bir hiyləsi var. Nə zaman şiələri vurmaq istəyirlər, İran nöqteyi nəzərdən məsələyə yanaşırlar və başlayırlar İranı vurmağa, tənqid etməyə, təhqir etməyə. Və bəzi avam insanlar da bunlara inanırlar, aldanırlar daha doğrusu. Bunların əsl məqsədləri əslində şiəliyi vurmaqdır. Şiəlik İranda yox, Misirdə olsaydı bugün, misal üçün, başlayacaqlar Misiri vurmağa. Misirin haqqında nə gəldi, hədyanlar danışmağa. Tək ki, məqsəd şiəliyi vurmaq olsun. Sadəcə ölkədə çox şiəlik deyə bilmirlər. Qorxurlar ki, ölkədə məzhəb ayrı-seçkiliyi salmış olarlar. Ona görə də elə İranı vuraq, çünki İranda şiə ruhaniləri var, şiə ustadlar var, şiə təqlid mərcələri var, alimlər var, hövzələr var. Bütün dünyaya şiəlik oradan təbliğ olunur, tələbələr ora gedir, dərs oxuyurlar ki, qayıdırlar, öz ölkələrinə təbliğ edirlər. Elə İranı vururlar və əslində məqsədləri şiəliyi vurmaqdır. Və danışdıqları sözlərdən bir də nədir? İrandan heç kəsə fayda və xeyir gəlməyib. Mən burada hədis oxumaq istəyərdim ki, yalan danışmağın, yalançının aqibəti necə olur? Amma oxumuram, çünki istədikləri kimi fırladacaqlar. Mən buradan bu məsələni açıb qabarda bilərəm ki, sənin yaşadığın dövlətin böyüklərinin qonşuluq siyasəti necədirsə, sən ondan kənara çıxmağa haqqın varmı şərən yoxsa yox? Misal üçün, siz baxın Saudiyaya, bunların ağaları orada otururlar da, oradan bunlara fətvalar verilir, gedib orada oxuyurlar bəziləri. Onlar, o müftülər özlərinin nəvəsi yaşında olan kralın oğlunu, şahzadəni heç vaxt tənqid etmirlər. Və onun xarici siyasətini də tənqid etməzlər. Kimlə dostluq edər, yahudilərin nökəri olar, köləsi olar, bunlar da bu barədə onu qınamazlar. Gətirər Riyazda, paytaxtda əxlaqsızlığı yayar, çılpaq müğənnilər orada oynayar, Kəbə maşetinin damında oynayarlar. Çün kral eləyib bunu, kralın oğlu eləyib bunu, müftüləri də krala heç bir etiraz etməzlər. Hansı dövlətlə razılığa gedər, ABŞ onu inek kimi sağar, kralın oğlu etiraz eləməz, onlara nökərçiliklər, müftüləri də etiraz etməzlər. Bəs yaxşı, siz niyə öz dövlətinizin və dövlət böyüklərinizin siyasətindən kənar bir siyasət işlədirsiniz? Onlar dost, qardaş ölkə dedikləri ölkəyə niyə siz, məsələn, bu cür münasibət ortaya qoyursunuz? Bu məsələni də açmaq olar onlara qarşı, amma onlar üçün bunun heç bir fərqi yoxdur və əhəmiyyəti yoxdur. Niyə? Çünki istədikləri kimi məsələni fırladacaqlar. Biz onlara fırladan qövm adı vermişik. Sadəcə mənə maraqlı olan bir məsələ var. Bunlar nə yeyib içirlər ilahi? Bu sual doğrudan da tam ciddi bir şəkildə məni maraqlandırır. Bunlar nə yeyib içir ki, bunların təfəkkürlərində, fikirlərində, danışıqlarında bu cür təsir qoyur. Heç olmasa bir dünyadan xəbəriniz olsun, heç olmasa bir sosial şəbəkələrə baxın. Vəlhamdülillahi Rabbil alemin və sallallahu ala Muhammedin və alihi tahirin. Sən bilmirsənmi ki, məyər İrandan heç vaxt heç bir müsəlman ölkəsinə xeyir gəlməyib? Ermənistan tərəfindən Azərbaycan xalqına qarşı Xocalı soyqırımı törədilmişdi. O da bizim hafizəmizdədir ki, Ermənistan silahlı qüvvələri xüsusilə Arazboyu rayonlarda yaşayan Azərbaycanın şəhərlərini işğal etmişdilər. 400 mindən artıq insan o zaman qaçqın və məcbur köçkün düşmüşdü. Yalnız Arazboyu rayonlarımızdan. Mən xüsusilə qeyd etmək istərdim ki, həmin dövrdə bizim qardaş və dost ölkə olan İran İslam Respublikası tərəfindən bir humanitar koridor təşkil olunmasaydı, çox böyük itkilərlə də, insan itkilərindən, faciə ilə üzləşərdik. Sən bilmirsənmi ki, məyər İrandan heç vaxt heç bir müsəlman ölkəsinə xeyir gəlməyib? Nə üçün İran üzərindən silahları gətirə bilməyiblər? Ona görə ki, İran bizim dost, qardaş ölkəmizdir. Ona görə ki, öz hava məkanını bağlayıb, bizim xahişimizi nəzərə alaraq, ona görə ki, istəməyib ki, onlar gəlib Azərbaycanlıları öldürsünlər. Sən bilmirsənmi ki, məyər İrandan heç vaxt heç bir müsəlman ölkəsinə xeyir gəlməyib? İran İslam Cumhuriyyətinə, sizin xalqınıza minnətdarıq ki, bizim bu faciəli devrimizdə, ağır devrimizdə sizin dövlət tərəfindən, şəxsən sizin tərəfindən
daimi nəzər diqqət və yardımı hiss edirik. Bugünkü burada olan xəstələrin bir qismi sizə məlumat verdilər ki, onlar İranın cürbəcür xəstəxanalarında müalicə olublar və sizə öz təşəkkürlərini bildirdilər. Bunlar hamısı bizim xalqların, ölkələrin, dövlətlərin dostluq və qardaşlıq əlaqələrinin parlaq təzahürüdür. Deməli, Xomeyni İmdad Xeyriyyə Cəmiyyəti adı ilə bizim şəhid ailələrimizin övladlarına toy elədilər. Şəhid qızlarını gəlin köçürtdülər. Dəstək verdilər qazilərə. Şəhid ailələrinə sahib durdu və bununla bitmədi məsələ. Onlara cehizlər verdilər. Başta Rəşd vilayətinin valisi Ağay Təhayir olmaqla, Ağay Cərəfşi olmaqla, Astara vilayətinin valisi Ağay İlkay olmaqla bir qrup nümayəndə heyəti bizim qoşsalımızda olmuş, yaralılarla görüşmüş və yaralıların maddi və mədəni yardım göstərmişdir. Qarabağda, döyüş bölgələrimizdə erməni təcavüzünə qarşı döyüşlərdə yaralanmış, zədə almış polis əməkdaşlarımızdan 130 nəfəri İran hökumətinin dəvəti ilə bu bir il ərzində Tehran şəhərinin ikinci Erzurumda, Yaş şəhərinin Kursuna, Təbrizin Dilal Əhmədində malı gəlmiş və xəsəl almış və rəqəmə qayıtmış. Biz yaralılarımızı İrana aparmaqla İran xalqına və dünya ictimaiyyətində erməni təcavüzünün elədiyi bütün bu işləri göstərməklə buna nail olmuşam. Qızı Gəncə şəhərində yaşayıram, şəhid ailəsiyəm. Yoldaşım şəhid olandan buranın üzvüyəm. 94-cü ildən mən burada köməklik alıram. Çox minnətdaram. Həmişə gələndə vaxtı-vaxtına yardımımızı verirlər. Biz təşəkkür edirik. Demək olar ki, məktəbə gedən uşaqlarımıza da köməklik edirlər. Və Həlimə Fəxrəddin qızı. Gəncə şəhərində yaşayıram, şəhid ailəsiyəm. 2 evladım var. İmdad komitəsinə, İmam Xomeyni adına İmdad komitəsinə öz minnətdarlığımı bildirirəm. Tez-tez nə vaxt yardım olur, bizə köməklik eləyirlər. İran cəmiyyətinə, onların ana bacılarımıza, qardaşlarımıza, öz balalarımla bir yerdə təşəkkürümü bildirirəm ki, bizə tez-tez köməklik eləyir, yardım edirlər. Tez-tez əl tuturlar bizə. Yaşayır. Nəysə uşağım rəhmətə getdiyi üçün, şəhid olduğu üçün mənə 5 sotuq, 7 baş aliyə torpaq verdi. İndi torpaq vermənim bahəm. Çox da İmdad Komitəsi, Xomeyni, Allah oranı rəhmət eləsin. Allah Teala sizin canınızı sağ eləsin. Ki, mənə çox güzəşt keçirdin, mənə çox hörmət elədikləri üçün. Nə lazımdır İmdad Komitəsi kimi kömək eləyir ki, nə əl qadam gedən mənsin, məsələn. Bir şey ehtiyacım var, çox sağ olsunlar. Hər Bakı, ondan Göyçaranın. Biri çıxıb o yaxşı xavaricin dostu var, TikToker, Yordaniyadan gəlmiş. Şirvanski deyirlər, nə deyirlər, adam var. Yalan danışdı ki, mən Hələbini tanımıram. Sonra da qeyd oldu ki, bu Hələbinin burada distributoridir Azərbaycanda. Sən bilmirsənmi ki, məyər İrandan heç vaxt heç bir müsəlman ölkəsinə xeyir gəlməyib? Böyük danışmaq var, qeyd öz işinlə məşğul ol. Vəssalam.